ayı bir şiir iləm. Ovladılar, dovşanı tədbir iləm. Olmadılar onu razı bölməyə, çıxdı iş axırı ölüb öldürməyə. Çeynədilər, dişlədilər, diddilər. Bir-birini alqana qərq etdilər. Özlərini taqətdən saldılar, hər biri bir səmtə düşüb qaldılar. Tülkü uzaqdan görüb bu haləti, bildi ki, yox heç birinin taqəti. Gəldi götürdü ovu etdi fərar, həsrət ilə baxdı dalıca bunlar. Thank you.